Bugün Bakı Apellyasiya Məhkəməsinin inzibati binasında Sabahı Rayon Məhkəməsinin hakimi Amalı Qafarovun sədirliyi ilə Qarabağ yürüyüşünə görə həbs olunmuş 37 nəfərin işi üzrə məhkəmə iclası başlayır. Bugün saat 11-də başlanan işdə hazırlıq iclası davam edib və saat 4-də təxirə salınmışdı. Hal-hazırda da hazırlıq iclası yenidən təxirə salınıb. Yəni hazırlıq iclasının qərarı işin məhkəmə baxışına təyin olunması ilə bağlı gözləyirlər. Təqsirləndirilən şəxslərdən bildirilir ki, 17 nəfəri AXCP üzvləridir. Onlardan 5 nəfəri AXCP rəyasət heyətinin üzvləridir. Təqsirləndirilən şəxslər cinayət məcəlləsinin 5 maddəsi ilə təqsirləndirilir. Onlar cinayət məcəlləsinin 186.2.1, 186.2.2, 233-cü maddələri, 315-ci maddələri və 127-ci maddələri ilə təqsirləndirilir. Sabah saat 12-yə qədər təxirə salınır. Sabah 12-yə qədər. Nə səbəbdən təxirə salınır? Vəsadətlərin təmin olunmasına görə əsaslandırdılar ki, sayı çoxdur, bu qədər vəsadətin təmin olunması üçün vaxt yetmir. Ona görə sabahlar saat 12-də qərar elan olunacaq. Məhkəmə ilə bağlı nə deyə bilərsiniz? Şimdi qərara baxacağız. İnşallah. Siz verilən ittihamla razısınız mı? İttihamla burada heç kim razı. Xatırlatdığımız kimi, yəni təqsirləndirilən şəxslərin 17 nəfəri AXCP üzvüdür. Qalan 37 nəfərdən 20 nəfər isə digər şəxslərdir. Onlar da özlərini təqsirli bilmirlər. Eləcə də. Bəy, məhkəmə ilə bağlı. Məhkəmə ilə bağlı və qərar qaldı, sabah verəcəklər. Siyasi qərardır. Yenə də gözləyirlər də aparatın qərarını gözləyirlər. Bəhanə də odur ki, 22 vəsadət. Qeyd etdiyimiz kimi, təqsirləndirilən şəxslərdən 5 nəfəri AXCP rəyasət heyətinin üzvləridir. Onlardan biri də Fuad bəydir. Məmməd bəy eləcə də. İkinci hissəsi təxirə salındı və sabah saat 12-də qərar elan olunacaq. Birinci hissədə vəsadət qaldırılmışdı həm təqsirləndirilən şəxslər, həm də vəkillər tərəfindən vəsadət qaldırılmışdı ki, məhkəmə baxışına iş ümumiyyətlə təqdim olunmasın, xətm olunsun. Çünki irəli sürülmüş ittiham haqqında cinayət hadisəsini sübut edəcək hər hansı fakt, dəlil yoxdur. Bu sadəcə olaraq bir iddiadır, əsasız iddiadır. Və eyni zamanda vəsadət qaldırıldı ki, təqsirləndirilən şəxslərin ayaqlarına vurulmuş bu nəzarət aparatı açılsın və polis nəzarətinə verilməklə qəti imkan tədbiri, ev dustaqlığı imkan tədbiri dəyişdirilsin. Bununla bağlı məhkəmə müşavirəyə getdi və təyin olunmuşdu ki, saat 4 üçün məhkəmədə qərarı elan eləməlidir vəsadətlərlə bağlı. Ancaq indi biz məhkəmə binasından çıxırıq. Bizə bildirildi ki, proses sabah saat 12 üçün davam edəcək. Ümumi məsələyə yanaşdıqda ümumi qiymət ondan ibarətdir ki, bu işdə hər hansı cinayət tərkibi yoxdur. Siyasi sifariş əsasında keçirilən bir məhkəmə prosesidir və ümumiyyətlə Qarabağla bağlı insanların bugün heç bir təqsiri olmayan, günahı olmayan insanların Qarabağla bağlı orduya dəstəklə bağlı meydana çıxmış insanların bugün cinayətkar kimi ittiham olunması, mühakimə olunması bizim milli həmrəliyə, Qarabağla bağlı milli həmrəliyimizə zərər gətirir və bu Azərbaycan hakimiyyətinə baş ucalığa gətirən bir addım deyil və biz hesab edirik ki, bu məsələ ilə bağlı necə ki, siyasi sifarişlə iş başlanıb, cinayət işi başlanıb və bugün o məhkəmə də təyin olunub,
Eləcə də bəs siyasi sifarişlə də, siyasi göstərişlə də bu məsələnin həssasiyyəti nəzərə alınaraq Qarabağ məsələsi ilə bağlı biz 3000 şəhid vermişik, 5000 yaralı qazimiz vardı. Azərbaycan xalqı çox böyük qurbanlar verdi torpaqlarımızın azad olunması üçün və indiki məqamda xüsusilə həssas bir məqamda Qarabağla bağlı həssas məqamda bu məsələyə xitam verilməlidir və Qarabağla bağlı Qarabağ məhbusları ifadəsi aradan götürülməlidir. Bu tövrüdə utansiyadır. Bizim işimiz qalıb Allaha. Və iş materialları ilə desən tanış olursunuz. Neçə səhifə? Realistə bu qədər vermirlər, heç ağır. Neçə səhifədir iş materialları? Allah bilir. 5. Bir paketdir. 400 səhifəlik. Oxumusunuz mu? Bir paket yarısını oxumuşam. Deyirəm maşın bazarı. Bir xeyrin dəyisində vətənə nə olar? Bəy. Bəli. İş materiallarını götürmüsünüz. Oxumaq istəyirsiniz ya? Yox, mən bunu inşallah o çərşənbəsində yandıracam. Mən axır bu hökumətdən mən də bir xeyir gördüm. Tam səmimi deyirəm. Özü hakimimiz var ha, çox gözəl, yaxşı adam o kişi. Həqiqətən mən çox hakimlər görmüşəm. Adam üzü gülür də. Mən bu qədər ləzzət elədim. Mən elə bilirəm ki, o haqqın ədalətin naminə nələrsə eləyəcək. Başladı, nə deyə bilərsiniz? AKCP rəyasət yerindən daha bir ümumiyyətlə bütün məhkəməmizi tamamilə absurd hesab edirəm. Orada da həm vəkillər, həm özümüz vəsadətlər qaldırıldı ki, işə xitam verilsin. Həm özümü, həm mənlə bərabər həbs olunmuş 37-38 nəfər Qarabağ məhbusunu hamısını tam təqsirsiz hesab edirəm. Hesab edirəm bu bizim siyasi fəaliyyətimizlə əlaqədar bizə göstərilir. Təzik üçün xalq cəhbəsində olan tərkib hissəsidir. Özümü də dostlarımın hamısında, yəni orada çox neçə açıq tanımıram da o Qarabağ məhbuslarını. Hamısını təqsirsiz hesab edirəm və siyasi şov hesab edirəm bu məhkəməni. AKCP rəyasət heyətinin daha bir üzvü Məmməd İbrahim bəy. Salam mənim fikir. Dediyiniz kimi ilk icrasında, hazırda icrasında. Burada bir çox vəsalətlər verildi. Vəkillər tərəfindən və tam onlarına gəldi. Hamı özünü günahsız bildi. Tam bunun tələbi oldu ki, tam verilsin və ayaqlarındakı o həmən o polisin vurduğu cihazla bağlı narasımlar olmuş. Onları ya dəyişdirilsin ya da ki, tamamilə ləğv olsun. Proses bizim sabah saat 12-yə qaldı. Məmməd bəy, yəni prosesdə iştirak edən təqsirləndirilən şəxslərdən 17 nəfər siyasi kimliyi olanlar, AKCP üzvü, daha bir neçə nəfər siyasi kimliyi olanlar və bir 15 nəfərdən artıq isə siyasi kimliyi olmayanlardır. Onlar da özlərini təqsirli hesab etdi ya yox? Hamısı bir nəfər kimi tələb edənlər ki, əgər bizim bir dənə günahımız varsa qoysunlar ortağa, bəli, mən bu cəzadan razıyam, mənə cəza verirlər, versinlər. Hamısının tələbi oldu ki, bizə olan ittihamla bağlı bizə sübut göstərsinlər, biz bütün cəzaya razıyam. Hamısı özünü günahsız bilir. Getdik.